Salam, mən Nəlməlmə, 7-ci sinif təbiət fənninin növbəti mövzunu, demə qüvvəsi mözusunun izahını paylaşacağam. Başlıq. Leyla atasının qarlı havada səyahətə çıxmazdan əvvəl avtomobilin təkərlərinə zəncir bağladığını müşahidə etdi. Sizcə Leylanın atası niyə avtomobilin təkərlərinə zəncir bağlayır? Yoldaşlar bilirik ki, qarlı havada qarıyağır, yəni və bir az da belədir, buz oldusa, avtomobillər sürüşəcək, sürüşəcək. Bu sürüşmənin qarşısını almaq üçün avtomobilin təkərinə demə zəncir bağlanılır. Bizim üçün fəaliyyət ə, qeyd olunmuşdur. Fəaliyyəti deməli aparmaq üçün bizə nə lazımdır? Taxta, sək, ip, şüşə, sək fincan, maye və dinamometr. Cismi hərəkətə gətirən qüvvənin qiyməti cismin hərəkət etdiyi səthin formasından asılıdır və. Baxın, biz bir, bir dəqiqə əvvəl yuxarıda dedik ki, təchərlərə zəncir nə zaman taxılır? Qarlı havada, qumulu havada, yer əgər yerin səthi buz olarsa, qar yağarsa, bu zaman zəncir taxılır niyə? Çünki normalda asfalt yolda avtomobil hərəkət edəndə sürüşmür. Amma həmin yol artıq buz bağlanmışdsa, demək ki avtomobil sürüşəcək. Bəli, demək ki hər cismin hərəkətə gətirən qüvvənin qiyməti cismin hərəkət etdiyi səthin formasından asılıdır və başqa bir nüans da deyə bilərik yoldaşlar yadımıza biz 2-ci dərslik səhifəmizə ağırlıq qüvvəsindən danışırdıq. Biz orada demişdik ki, deməli, iki cismi biz hərəkətə gətiririk. Biri market səbətidir, hansı ki, təchərlik, biri də şkafı idi. Buların əcəyi kütləsi eyni olarsa, biz onların hansına daha böyük qüvvə ilə təsir edərik? Təbii ki, şkafı, çünki market arabasının təkərləri var. İndi baxaq görə o təkərlər bu da nə işə yarayacaq. İşin gedişatına baxırıq. Deməli fincanımızın tutacağına deməli ip bağlayırıq daha sonra dinamometrin belə qarmağını keçiririk həmin o ipə. Və biz bu ə, dinamometr ə, vasitəsilə başlayırıq fincanı qartmağa. Əvvəlcə bunu biz şüşə səthdə icra edirik. Sonra eyni ə, prosesi biz taxta səthdə icra edirik və ən sonuncu taxta səthə yağ sürdürüb və eyni prosesi yerinə yetiririk. Bu zaman bizdən soruşulur ki, dinamometrin göstəricilərində fərq varmı? Varsaq bu fərq nəyə görə yaranır? Bəli, mütləqdir ki, fərq olacaq. İstimşal səddə daha belə deyək rahat hərəkət edəcək. Niyə görə biz ona rahat deyirik? Çünki biz ona daha az güvvə ilə təsir edirik. Deməli, onun hərəkətə gəlməsi bizim üçün daha rahatdır. Biz ona daha az güvvə ilə təsir edirik demək. İkinci şəkllə baxanda taxta səhtdə biraz çox qüvvə tələb etməli, tətbiq etməli, çünki taxta səhtdə həmin cisim sürüşməyəcək. Amma əgər hər hansı bir səthə, taxta səhtdə daha dəqiq desək, yağ sürtsə isə Bu zaman o sürüşəcək, ayaqçı maşının təkərləciyi sürüşəcək və daha rahat hərəkət edəcək. Nə üçün qüvvənin müəyyən qiymətindən sonra hərəkət etdik? Nə üçün müəyyən hincan hə qüvvənin müəyyən qiymətindən sonra hərəkət etdik? Biz ən sadə halda axvlu qüvvəsini ə, keçmişdik. Yəni cisim hər hansı bir cisim tamamilə hərəkətsizdirsə ona yerin mərkəzinə doğru yönəlmiş bir ağırlıq qüvvəsi təsir edir. Deməli o hər hansı bir qüvvənin təsiri nəticəsində olduğu yerdə sabit qalır. Deməli mən o cismi oradan tərpətmək üçün mütləqdir ki, o ağırlıq qüvvəsi ilə belə deyətə minimum ağırlıq qüvvəsi qədər qüvvə tətbiq etməliyəm ki, onu mən yerindən tərpədə bilim belə. 1-ci və 2-ci addımlarda dinamometrin göstəricisi fərqlidirmi? Bəli, fərqlidir. Biz deyəyik, hansı səthəc baxaq, görürük burada şüşkə səthdə sürüşkəndir deyək, şüşkə səth biraz daha sürüşkəndir deyək. Dinamometrin göstəricisi 1-i göstərir, amma taxta səthə sürüşkən deyil deyə 2-ni göstərir. Yəni mən burada daha çox güvvə tətbiq etməli oluram. Yəni müəllim üçün belədir. Daha çətindir. Taxta üzərinə yağ tökdükdən sonra fincanı hərəkət etdirib gətirmək üçün tətbiq olunan qüvvə necə dəyişdi? Bu fərqi nə izahat etmək olar? Bəli, taxta səthə yağ sürtdükdən sonra hərəkət etətmək daha asan oldu. Yəni daha sürüşkən oldu. Amma bu niyə sürüşkənlik baş verdi? Onu mən elmi cəhətdən hələ izah edə bilmirəm. Baxaq görək növbəti bizə nə deyir. Jismə hərəkətə gətirməyə çalışdıqda müəyyən bir qüvvənin cismin hərəkətinə mane olduğunu müşahidə edirik. Məsələn, şəkildəki cisim 1 N qüvvə ilə dartılarsa, dartılsa da hərəkətə başlamır. Yəni mən bu cisimə müəyyən müddət qüvvə ilə təsir edirəm, 1 N şəkildən də görsəniz, 1 N qüvvə ilə təsir olunur, amma hərəkətə başlamır. Həmin qüvvə, səthlər, həmin qüvvə səthlər bir-birinə toxunduqda meydana çıxır. Yəni səthlər bir-birinə toxunduqda artıq müəyyən qüvvə ortaya çıxır. Bəs görəsən bu qüvvə hansı qüvvədir? Toxunan səthlərdə meydana gələn və cismin hərəkətinin əksinə yönələn qüvvə sürtünmə qüvvəsi adlanır. Bir də baxaq, toxunan səthlərdə meydana gələn və cismin hərəkətinin əksinə yönələn gücə sürtünmə qüvvəsi adlanır. Sürtünür, yəni cisimlər bir-birini harda toxunursa, həmin hissədə hərəkətin əksinə sürtünmə qüvvəsi yaranır. Yəni burda indi biz qələmlə qeydcəksək, biz əgər cismi bu istiqamətdə dartırıqsa, demək ki, onun əksinə Bu istiqamətdə, yəni onu dartmağa qoymayan belə dəyə təsir edən sürtünmə qüvvəsi var. Məs bu, e, dediyim kimi artıq sürtünmə qüvvəsi adlanır. Bu qüvvənin yaranmasının səbəbi toxumdan sərtlərin hamar olmamasıdır. Hamar olmaması. Deməli, sərtlər nə qədər hamar deyilsə, Nə qədər hamar değilsə, sürtünmə qüvvəsi bir o qədər çoxdur. Və yaxud da əksinə. Nə qədər hamardırsa, sürtünmə qüvvəsi bir o qədər azdır. Yəni bayaq biz dedik, niyə çörək təkərə zəncir bağladıq? Demək ki, buzun səthi hamardır ki, həmin hamar səthdə sürtünmə qüvvəsi azdır və avtomobil rahatlıqla sürüşəcək. Baxın və yoxdur belə bir şey deyək, belə bir nüans yə. Biz daha qalxırıq, daha qalxanda mən tamamilə hamarlı yoldan mı qalxsam mənim üçün rahat olar, yoxsa daşlı, kəsəhli, giringli, çıxıntılı yoldan qalxsam mənim üçün rahat olar? Təbii ki, dik dağa qalxıramsa ə, hamar olmayan yolu seçmək mənim üçün daha rahatdır. Çünki o qalxdıqca ayağımı bir daş parçasına, qaya parçasına və s. ilə ilişdirim ki, belə diqqət mənim üçün qalxmaq də rahat olsun. Yəni orada girinti, çıxıntı nə qədər çoxdursa, demək ki, sürtünmə qüvvəsi bir o qədər çox olacaq. Bayaq dedik ki, sürtünmə qüvvəsi hərəkətin əksinə yönəlir. Yəni mən dağa qalxıram, üzü yuxarı istiqamətdə qalxmaq istəyirəm. Bu zaman mənim ayağımın altında bir daş var və mən bu daşa istina edirəm. Yəni ayağımla bu daşı basıram. Düzdürmü? Ki, belə deyim, mən qalxa bilib. Bu zamanda demək, həmin o daşda mənə, həmin o cisimdə mənə eyni qüvvə ilə yuxarı istiqamətdə sürtünmə qüvvəsi istiqamətində demək ki, təsir edir və mən daha rahat çıxıram. Nəyin ki, sürüşkən səthdə isə mən belə deyək, daha çox sürüşərəm və yolu çıxa bilmərəm. Cismi hərəkətə gətirməyə çalışdıqda və ya cisim hərəkətdə olarcək bu girinti çıxıntılar bir-birinə ilişir və onun hərəkətinə mane olur. Sürtünmə qüvvəsi həmişə hərəkət istiqamətinin əksinə yönəldilir. Bunu artıq qeyd elədik. Yəni burada cismimiz əgər bu oğlanla yəni, cismi bu istiqamətdə itəliyirsə, deməli sürtünmə qüvvəsinin istiqaməti olacaq. Əksinə, cismin hərəkət istiqamətinin əksinə sürtünmə qüvvəsi həmişə baş verir. Fəaliyyətlərimizi asanlıqla, daha kiçik qüvvə ilə tətbiq edərək yerinə yetirmək üçün sürtünmə qüvvəsini azaltmaq lazımdır. Məsələn, velosipedin zəncirini yağlayırlar. Niyə? Orda sürtünmə qüvvəsi daha az olsun ki mən pedalı daha rahat çevirə bilim və yaxud da qapı belə deyək, yəni rəzəsi burada yazıb asanlıqla açılıb bağlansın deyə həmin hissəyə yağ sürtmək olar. Bəs bu yağın funksiyası nədir görəsən? Yağ hansı ki biz bayaq dediyik cisimlərin arasında sərhədlərdə bir-birinə toxunan hissələrdə daha dəqiq desək, girinti çıxıntılar var, yağ həmin o səthə dolur və səthin hamar olmasına səbəb olur. Ya sağda halda buz kimi yadımızda saxlayaq. Ə, məsələn, yol ə, bayaq dediyim kimi o daha qaxıran, daşlı, kəsəhli qayalı bir yoldur. Həmin yola dar yağsa və üzəri buz bağlasa nə olacaq? Tamamını hamar olacaq. Və o hamar səhtə mənim yuxarı qalxmağım təbii ki çətin olacaq. Niyə? Sürtünmə qüvvəsi azdır deyə. Yəni sürüşəcəm. Sürtünmə qüvvəsi azdır, mən orada sürüşəcəm və mənim üçün üzü yuxarı qalxmaq çətin olacaq. Bəs burada hansı hərəkət daha asan olacaq? uşağı aşağı getmək daha asandır. Yəni yuxarıdan uşağı doğru hərəkət daha asan olacaq sütündə qızdəsi olmadığı üçün. Belə Burada da bizim üçün qeyd olunmuşdur ki, xiziət sürən və kançi sürən idman növlərində idmançının asanlıqla hərəkətlənmələri üçün sürtünmə qüvvəsinin az olması vacibdir. Bəli, az olmalıdır ki, çox rahat şəkildə hərəkət edə bilsinlər. Bu məqsədlə xiziət və kankiyə yağ sürülür. Toxunma səthlərinin cilinti çıxıntılar arasında boşluqlara dolan yağ səthlərin hamar olmasına və sürtünmənin azalmasına kömək edir. Davam edək. Bu hallarda isə sürüşmədən hərəkət etmək üçün sürtünmə qüvvəsini artırmaq lazım gəlir. Bu məqsədlə toxunan səthlərin girintili-çıxıntılı olması təmin edilir. Buzlu yolda gəzmək üçün ayaqqabının üzərində xüsusi girintili-çıxıntılı hissə cəinlir, ayaqqabı axlığı cəinlir və artıq avtomobillərə zəncir bağlanır niyə? Sürtünmə qüvvəsi azalsın deyə. Artsın, deyizim, artsın deyiz yəzdim, artsın deyə. Və ya da bax belə deyə, hal-hazırda mən danışıram. Mən danışıramsa, bu zaman ağız boşluğuma daha çox ağız suyu ifraz olunur. Niyə? Ağız boşluğum daima nəm olsun ki, dilim, dişlərimə, damağıma və s.ə. dəyir, sürtünmə qüvvəsi azalsın. Əgər sürtünmə qüvvəsi çox olsa, yəni həmin mühitnəm olmasa, bayaq dediyimiz kimi ki, necə ki yağ deyir, cirinti çıxıntıları doldurur və sürtünmə qüvvəsi azalır. Əgər sürtünmə qüvvəsi az olmasa, çox olsa, buza mənim dilim, dişlərimə, damağıma və s. dəydikdə artıq ağrı hiss edirəm. Ağrı yer. Bax, eyni də bizə də gözü bu e, nümunə ilə veriblər. Yəni eyni nümunədir biz gözümüzü uzun müddət açıq saxlaya bilmirik. Biz onu daima açırıq də yumuruq. Niyə gözümüzü daima açıb və yumuruq? Çünki göz yaşı vəziləri yəni bizə elə gəlir ki, biz ancaq ağlayanda və ya gözümüzə toz zənəsi düşəndə göz yaşı vəziyyəti fəaliyyət göstərir. Am bunda daha çox fəaliyyət göstərir. Göz yaşı vəzlərimiz daima fəaliyyət göstərir və az miqdarda da olsa göz yaşı ifraz edir. Həmin o göz yaşını biz gözümüz qapağımızı açıb yummaqla bütün gözün göz almasının səthi boyunca belə deyək, yayırıq yayırıq. Yəni gözümüzü açıq bağlayırıq. Doğura nəm olsun ki, zədələnməsin, ağrı baş verməsin. Yəni sürtünmə güvəsi azalsın. Belə. Başlayaq fəaliyyətə baxaq. Deməli bizə təqdim ediləcək əlinizdə 2 ədəd A4 formalı, formatlı, yəni ölçüsündə çağız götürün. Birini elə olduğu kimi saxlayın, digərini isə əlinizdə büzükdürü, yəni əzin məsətini minimuma endirin, yəni nə qədər mümkünsə ballaca bir kağız topu hazırlayın hər bir kağızdan. Sonra hər iki kağızı eyni anda və eyni hündürlükdən buraxın. Bu zaman hansı kağız daha tez yerə düşəcək? Büklü kağız daha tez yerə düşəcək. Niyə görə? Çünki havada da müxtəlif molekullar var, müxtəlif hissəciklər var. Yəni havanın da sürtünmə qüvvəsi var. Übüklədiyimiz kağızın səthinin sahəsi azdır. Ona görə ona təsir edən sürtünmə qüvvəsi az olacaq və tez düşəcək. Çünki biz bayaq demişdik ki, sürtünmə qüvvəsi hərəkətin əksinə yönəlir. Amma bütöv, yəni açıq formallı A4 kağıza isə bütün səthi boyunca sürtünmə qüvvəsi təsir etdiyi üçün, yəni biz çağıza yuxarıdan aşağı doğru buraxırıqsa, deməli aşağıdan yuxarı doğru daimi olaraq sürtünmə qüvvəsi təsir edir çağıza və bu qüvvə çağızın yerə daha az düşməsini, daha gec düşməsini səbəb olacaq. Deməkçi belə bir nəticə götürürük ki, hansı cisimlərin səthinin sahəsi böyükdürsə Demək ki, həmin cisimlərə sürtünmə qüvvəsi daha çox təsir edir. Hansı cisimlərin səthinin sahəsi cəmindir çıxıntılıdırsa, həmin səthlər arasında sürtünmə qüvvəsi daha böyükdür. Havada hərəkət edən cismə havanın müqavimət qüvvəsi təsir edir. Havanın müqavimət qüvvəsi də hərəkətin əksinə yönəlir və cismin hərəkətinə maneə olur. Təkcə hava deyilsə, suda da hərəkət edən cisimlərə müqavimət qüvvəsi təsir edir. Cisimlərin suya toxunan səthlərinin sahəsi artdıqca suyun müqavimət qüvvəsi artır. Deməkçi fərqləmir havanın, cismi, suyun və yaxud da digər cisimlərin cisimlərə təsir etdiyi müqavimət qüvvəsi onların səthlərindən asılıdır. Suda yaşayan bəzi canlıların bədən formaları, bu canlılar hərəkət edərkən onlara təsir göstərək suyun müqavimət qüvvəsinin az olmasına səbəb olur. Yəni şəkildə burada göstərir. Delfin olsun, akul olsun, balin olsun, hamısının bədən quruluşu təxmini eynidir. Yəni bu nə üçün belə bu formadadır? Səthinin sahəsi daha az olsun və sürtünmə qüvvəsi və yaxud da suyun müqavimət qüvvəsi daha az olsun ki, hərəkət etmək üçün daha çox güvvə sərf etməsin, daha çox enerji ə, xərcləməsin, yoxsa tez yorularlar. Belə sadə halda desək, sualtı qayıq və cəmlərin də sürətlə hərəkət edə bilmələri üçün onların gövdələri bu canlıların bədən quruluşuna oxşar formada dizayn edilir. Düşün müsahibət paylar. Şəkildəki pişik yığılmadan ağaca necə çıxa bilər? 1. Ağacın üzərində girinti çıxıntılar var. Yəni tamamilə hamar səth deyil. Eyni zamanda pişin canaqları var. Pişik pişik həmin o canaqlarını o girinti çıxıntıya ilişdirir. Yəni artıq burada hər iki həm ağacın səthində girinti çıxıntı var, həm də ə üzərtirə pişin qaynaqları var. O qaynaqlarla ağacın gerintili çıxıntı rəsmidə bir ə, belə deyək, ilişir və sürtünmə qüvvəsi artır. Demək ki, pişik yuxarı daha rahat tırmaşı. Necə ki, bayaq mən dağ insanlara demişdim ki, dağa çıxmaq istəyəndə daşlı kəsəhli yoldan istifadə etmək daha məqsədə uyğundur ki, mən ayağımı o daşı iliştiriləşdirə düz yuxarı qalxa bilirəm. Niyə üçün pişiklər ağaca dırmaçdıqları kimi füşəyə ara kəsməyə çıxa bilmirlər? Bəli, füşəyə çıxa bilməyəcək. Çünki füşəyin səthi hamardır. Yəni orada sürtünmə qüvvəsi azdır. Yəni pişik həmin səkkə sürüşəcək cəhdi və yuxarı doğru çıxa bilməyəcək. Öyrəndiklərinizi tətbiq edib yaş və sürüşkən səthlərdə sürüşmədən addımlamaq üçün hansı ayaqqablan istifadə etmək lazımdır və nə üçün? Bir ayaqqabıdan istifadə etmək lazımdır, çünki girintili çıxıntılıdır. Bayaq izlədiyimiz harda ki, səthlər girintili çıxıntılıdır. Həmin hissədə sürtünmə qüvvəsi daha çox olacaq, yəni sürüşmənin qarşısı alınacaq. İçi qırıcı təyyarələrdə, niçamanı paraşütdən də üçün istifadə edilir. Çünki ə, qırıcı təyyarələrin ə, belə deyim, forması elə hazırlanır ki, necə ki bayaq biz dedik suda su cəmlərlərin forması suda yaşayan canlıların bədən formasına uyğun hazırlanır. Hətta qırıcı təyyarələrin də bədən forması, yəni forması ümumiyyətlə quşların bədən formasına uyğun hazırlanır və daha balaca olur, daha sürətli hərəkət etsin deyə və onun eynişi də əgər balaca dursa, deməli eynişi də daha çətin olacaq. Bax, biz çağız timsalında dedik, əcə çağız açıqdırsa onun təsirsə hava müqavimət güvəsi böyüdüğü üçün gec düşəcək. Ə, ə amma büçlüdürsə tez düşəcək. İndi burada da ə, deməli bu ə, təyyarəyə təsir edən, təsir edən havanın müqavimət qüvvəsinin miqdarını artırmaq üçün paraşütdən istifadə edilir. Çünki paraşüt artıq havanın müqavimət qüvvəsi ilə təsir etsin ki, yerə daha ehtimalca enə bilsin, ki, sürətini azalda bilsin və dayanab bilsin təyyarə. Öyrəncilərinizi yoxlayın. Şəkildəki cisim sağa dartılır. O hansı ox sürtünmə qüvvəsinin istiqamətini göstərir? Sağa dartılmaq 1 deməkdir. Deməli bu tip oğlan cismi bu istiqamətdə dartır. Bəs də deyici sürtünmə qüvvəsi hərəkətin əks istiqamətində, yəni oğlan cismini bu tərəf hərəkət etməyə elətdirmək istəyirsə, deməli sürtünmə qüvvəsi onun hərəkəti istiqamətində, yəni üç istiqamətində təsir göstərəcək. Nicar əlindəki metal kürəni növbə ilə boş və içində su olan qaba buraxdı. Və kürənin içində su olan qabı dibinə daha gec çatdığını müşahidə etdi. Nicar bu təcrübə ilə bu təcrübəni nə üçün apardı? Biz bir az öncə dedik ki, həm havanın, həm də suyun müqavimət qüvvəsi var. Yəni orada olan cisimlərə müəyyən miqdar müqavimət göstərir ə, hərəkətin yerində yəni atstiqamətində bu müqavimət baş verir. Suyun kütləsini ölçmək üçün, üçün heç bir kürəci ehtiyacıqdı sadə tərəzəndən istifadə edə bilərlər kürəciyin kütləsini ölçmək üçün yenə də tərəzəndən istifadə edə bilər, üçün, istifadə bilər. kürəciyə təsir edən ağırlıq qüvvəsini nümayiş etdirmək üçün xeyr ağırlıq qüvvəsi sadəcə yerə atmaqla bunu sadəcə əlindən buraxmaqla bunu nümayiş etdirə bilər artıq yerlə düşəcək demək ki, ağırlıq qüvvəsi təsir edir suyun müqavimət qüvvəsini nümayiş etdirməklə bəli tamamilə doğrudur acərl su onu daha gec qabın dibinə düşməsində ə belətiyə səbəb olunursa, demək ki, suyun müqavimət qüvvəsini nümayiş etdirmək üçün bu təcrübəni aparır. İzah bu qədər. Növbəti izahlarda görüşənə dəyər, uğurlar.